Gənc və istedadlı azyaşlı aktyor Kamran Əlixanov yaxın günlərdə yayımlanacaq yeni bir serialda rol alacaq. Artıq bir müddətdir oyunçuluq kurslarına davam edən Kamran həm musiqi sənətinə də dərin maraq göstərir. Serialda o musiqiyə marağı olan, duyğusal və yaradıcı bir uşağı canlandıracaq. Bu rol onun real həyatda da musiqi ilə məşğul olması ilə üst-üstə düşür. Ailəsinin və müəllimlərinin sözlərinə görə Kamran musiqi dinləməyi və ifa etməyi çox sevir. Müxtəlif musiqi alətlərində öyrənməyə böyük maraq göstərir və bir çox musiqi yarışmalarında iştirak edib. Rejissorlar Kamranın həm aktyorluq, həm də musiqiyə olan istedadını nəzərə alaraq ona emosional və musiqi ilə bağlı səhnələrə geniş yer veriblər. Çəkilişlərin yaxın günlərdə başlayacağı planlaşdırılır. Kamran Əlixanov həm aktyor, həm də musiqi səhnəsi üzrə böyük gələcək vəd edən parlaq bir uşaq kimi qiymətləndirilir. Tamaşaçılar onun həm aktyor, həm də gənc musiqiçi kimi tanımağa başlayır.